Ve buradan demek istedim. Bir çox, hatta öyle adamlar var, xalq artistler de dillendiler, gençler de dillendiler. Bəs İlham, hələ bir dənəsi çıxsın üzere ve desin ki, Roza Zərgərli, Roza Zərgərli. Bir yerde dedi ki, mən İlhamə Quliyevaya oxşuyuram. Roza Zərgərli her zaman deyib ki, məni oxşadılar, ama biz xasiyyətcə, rəhmətli sənətkardan heç oxşamırıq. Çünkü zamanında elə mənim birinci yolumu kəsən rəhmətli, Allah gəni rəhmət eləsin, İlhamə xanımı. İlhamə xanım çok məni görəndə efirlərdə canım, ateşim falan deyirdi, ama kəsirdi. Buna şahidlər də var, Sərxan Kərəmoğludur, çoxlu adamlar var. Tək sən deyilsin. Ama mən, yox, ama mən. Niye ondan oxşamıram? Zahiri oxşaya bilərəm. Allah zahirən gedir. Ama mən gələn gündən, addım atandan, özümü populyar etməmişdən öncə də hər kəsə əl tutmuşam. Zaten biz oxşamırıq. Bir dənə prosto burada no var. O no nədir? Aha. O no odur ki, bilirlər ki sözümün kəsəri var. Və danışanda haqqına danışıram. Onunla bəzi şeylərdə o məqamda oxşarım. Prosto o hökmdarlıq eləyirdi. Yəni qorxurlar. Ondan da ona göre dincələ bilmirlər. Çünkü şov aləminin demək olar ki, Cuma, hamısı ondan qorxurdu. Cuma, ama bir şey ki, məni narahat... Rəhmətliyi görəndə qarşısında əriyirdilər. Cuma, məni bir şey narahat eləmirsə, mən niyə o haqda danışıram? Vəssalam. Deməli, kimisə narahat eləyir, öz kölgəsindən qorxur deyə danışır. Vəssalam.